Kuş bir, cəmi səsli. Bəxtiyar müəllim, neçədir? 17. Sonra arpada 1, 2, 3, 4, 5, 6, 7, 8, 9, bərabərdir 10. Bəxtiyar müəllim, neçədir? 17. Sonra arpada 1, 2, 3, 4, 5, 6, 7, 8, 9, bərabərdir 10. Bərabərdir 10. Arpada 1, 2, 3, 4, 5, 6, 7, 8, 9, bərabərdir 10.